Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Mən Həsənova Aytaç, Fəs Akademiyanın təlimçisi. Bugün sizinlə birlikdə həndəsəyə aid olan 10 suallıq sınağın izahına baxacaq. İzaha keçməzdən əvvəl xatırlatmaq istəyirəm ki, bizim ödənişsiz dərslərimizdən, video izahlarımızdan xəbərdar olmaq istəyirsinizsə, 055-527-2599 menecer nömrəsi ilə və ya miq.altdan.xətfes Instagram hesabı ilə əlaqə saxlaya bilərsiniz. İndi isə gəlin keçək suallarımızın izahına. Birinci sualımızla başlayaq. Düz bucaqlı üç bucağın iti bucaqlarından biri digərindən 5 dəfə böyükdür. Kiçik bucaq açıq bucağın hansı hissəsini təşkil edir? Biz bilirik ki, düz bucaqlı üç bucaqda 3 bucaq var. Ümumiyyətlə, 3 bucağın 3 bucağı var və əgər düz bucaqlı üç bucaqdan söhbət gedirsə, biz bilməliyik ki, düz bucaqlı üç bucağın bir bucağı mütləq ki düz bucaq, yəni 90 dərəcəli bucaq olmalıdır. Digər ikisi isə iti bucaqdan ibarətdir və biri digərindən 5 dəfə böyükdür. Əgər biz ikinci bucağa x desək, digəri bundan 5 dəfə böyük, yəni 5 vur x olacaq. Və üç bucağın daxili bucaqlarının cəmi hər zaman 180 dərəcəyə bərabərdir. Gəlin hesablayaq. 90 üstə gəl x üstə gəl 5x bərabərdir 180 dərəcə. X ilə 5x topladıqda 6x bərabərdir 180-dən 90 çıxsaq 90 dərəcə. X da bərabərdir 90-ı 6-ya böləcəyik və x-imiz olacaq 15 dərəcə. Yerinə qoysaq ikinci bucağımız olacaq 15 dərəcəli bucaq. Üçüncü bucağımız isə 5 vur 15. X-in yerinə 15 qoysaq olacaq 75 dərəcəli bucaq. Bizdən nə istəyir? Kiçik bucaq, yəni 15 dərəcəli bucaq, açıq bucağın, yəni 180 dərəcənin hansı hissəsini təşkil edir? Bunu biz tapmaq üçün 15 dərəcəni 180 dərəcəyə bölməliyik. Bu zaman ixtisar eləsək, 12-də 11 alınacaq. Bu da bizim Y variantımız olmuş olacaq. Düzgün cavabımız Y variantı. Keçək ikinci sualımızın izahına. Müxtəlif tərəfli üç bucağın tərəfləri 5 və 8 cm-dir. Bu üç bucağın üçüncü tərəfi neçə natural qiymət ala bilər? Ümumiyyətlə, biz bilirik ki, əgər üç bucağın üçüncü tərəfinin ala biləcəyi qiymətlərdən danışırıqsa, bu zaman bu üç bucaq bərabərsizliyini bilməliyik. Üç bucağın üçüncü tərəfi hər zaman digər iki tərəfin fərqindən böyük, cəmindən kiçik olmalıdır. Yəni, A çıx B, X, A üstə gəl B. Yəni, X, gəlin buna X yox, yazaq C, yəni üçüncü tərəfi C olaraq qeyd edirik. Aha, üçüncü tərəf, yəni C, digər iki tərəfin fərqindən böyük, cəmindən isə kiçik olmalıdır. Ədədlərimizi yerinə qoysaq. 8 çıx 5, x, 8 üstə gəl 5. 8-dən 5 çıxdıqda 3, kiçikdir x, kiçikdir 13-dən və x-in ala biləcəyi qiymətlər. 3-dən böyük, 13-dən kiçik olan ədədlər olmalıdır. 3-dən böyük və 13-dən kiçik olan ədədlər isə 4, 5, 6, 7, 8, 9, 10, 11 və 12-dir. Niyə 3 ilə 13-ü aid eləmirik? Çünki burada bərabər işarəsi yoxdur. Ona görə də biz 3 və 13-ü aid eləyə bilmərik. Bunu yazırıq. Amma bizim bir şərtimiz var. Müxtəlif tərəfli üç bucaqdır. Əgər bizim üç bucağımız müxtəlif tərəflidirsə, o zaman biz nəyi bilməliyik? Müxtəlif tərəfli üç bucağın tərəflərinin hər biri fərqli ədədə bərabər olmalıdır. Əgər biri 5, biri 8-dirsə, mütləq üçüncü tərəf 5 və 8-dən fərqli olan bir ədəd ola bilər. Ona görə də biz bu ədədlərdən 5-i və 8-i bu sıradan çıxmalıyıq müxtəlif tərəfli şərtini verdiyi üçün. Əgər müxtəlif tərəfli şərti verməsəydi, biz 4 və 12-də daxil olmaqla hər bir ədədi 3-cü tərəf kimi götürə bilərdik. Amma müxtəlif tərəfli olduğu üçün 5 və 8-i siləcəyik. Gəlin sayaq görək bizim 3-cü tərəfimiz neçə ədəd ola bilər? Daha doğrusu, hansı ədədlər yox, neçə natural qiymət ola bilər? 1, 2, 3, 4, 5, 6 və 7. Deməli, bizim 3-cü tərəfimiz 7 natural qiymət ala bilər. Düzgün cavabımız B variantı. Keçək 3-cü sualımızın izahına. Bərabər yanlı 3 bucağın tərəfləri 9 cm və 17 cm olarsa, bu 3 bucağın perimetrinin ən böyük və ən kiçik qiymətlərinin cəmini tapın. Yenə də biz bilirik ki, bərabər yanlı 3 bucaq dedikdə, 3 bucağın mütləq ki
İki tərəfi bir-birinə bərabər olmalıdır. Yan tərəflər bərabər olmalıdır. Və A, A, B olaraq qeyd edirik. Bilirik ki, əgər iki tərəf 9 və 17-dirsə, üçüncü tərəfin ala biləcəyi qiymətləri necə tapırdıq? İki tərəfin fərqi ilə həmin o iki tərəfin cəminin arasında olan ədədlər. Yəni, 17 çıx 9, iki tərəfin fərqi. Kiçik olmalıdır, 17 üstə gəl 9. Bu formada tapacaq. 17-dən 9 çıxdıqda 8, kiçikdir x-dan, x da kiçik olmalıdır, 26-dan. Yəni, x-a, gəl bunu b yazaq, elə çaşdırmasın bizi. B-yə verə biləcəyimiz ədədlər 9 da daxil olmaqla, ta ki 25 də daxil olmaqla olmalıdır. 8 və 26-nı götürmürük, çünki orada bərabərlik işarəsi yoxdur. 8-dən böyük, 26-dan kiçik ədədlər. Və biz düşünməliyik. 9, 10, 11, 12, ta ki 24, 25 də daxil olmaqla. 3 bucağın 3-cü tərəfinə verilə biləcək qiymətlərdir. Amma bizim bir şərtimiz var idi. Bərabər yanlı 3 bucaq olmalıdır. Əgər bizim 3 bucağımız bərabər yanlıdırsa, o zaman biz 3-cü tərəfə verə biləcəyimiz qiymətlər ya 9 olar, ya da 17 olar. Niyə? Çünki bərabər yanlı olması üçün iki tərəf bərabər olmalıdır. Əgər biz 9, 17 və 15 götürsək, 15 bura daxildir. Amma biz onu bərabər yanlı deyə bilməyəcəyik. Ona görə də 15-dir və yaxud da ki, deyək ki, götürək 20. 20-ni götürə bilmərik. Nə olsun ki, bu ədədlər bu sıranın içərisində var. Amma bizim bərabər yanlı şərtimizi pozacaq. 9, 17, 20 artıq müxtəlif tərəfli üç bucaq olacaq. Ona görə də biz deyirik ki, bu sıranın içərisindən götürə biləcəyimiz ədədlər 9 və burada olan 17-dir ki, bizim üç bucağımız bərabər yanlı olsun. Bu zaman biz nə tapacaq? Perimetrin ən böyük və ən kiçik qiyməti. Gəlin baxaq. Ən kiçik qiymətini götürsək. Təbii ki, perimetrin ən kiçik qiymətindən gedir söhbət. 9 və 17 iki tərəfdir. Üçüncü tərəfi isə ən kiçik olaraq neçə götürə bilərik? 9 götürə bilərik. Burada perimetrimizin ən kiçik qiyməti olacaq 35 cm. Daha sonra perimetrin ən böyük qiymətində isə biz neçəni götürə bilərik? 9 və 17 əvvəldən olan tərəflərdir. Üçüncü tərəfi isə ən böyük qiymət, yəni 17 götürməliyik ki, bunlar bərabər olsunlar və bərabər yanlı üç bucağımız alınsın. Bu da olacaq 43 cm. Və bizə bunların cəmini tapmaq istəyir. Yəni 35 və 43-ün cəmi olar 78 cm. Yəni düzgün cavabımız A variantı. Keçək 4-cü sualımızın izahına. Kvadratın sahəsi 196 kvadrat santimetrdir. Perimetri bu kvadratın perimetrinə bərabər olan düzbucaqlının uzunluğu enindən 6 dəfə böyükdür. Bu düzbucaqlının sahəsini tapın. Biz burada əvvəlcə gəlin kvadratımızı çəkək. Və bizə deyilir ki, kvadratın sahəsi 196-dır. Biz bilirik ki, əgər sahəmiz 196-dırsa və fiqurumuz kvadratdırsa, o zaman təkcə düşündüyümüz şey bu olmalıdır. Hansı iki ədədi bir-birinə vuranda 196 eləyər? Çünki kvadratın sahəsi S bərabərdir A-nın kvadratı və yaxud da ki, A vur A-dır. Bütün tərəfləri eyni olduğu üçün. Və bilirik ki, A-nın yerinə burada qoya biləcəyimiz ədəd 14-dür. 14-ü 14-ə vuranda 196 eləyər. Deməli, kvadratımızın bir tərəfi 14 cm-ə bərabər olacaq. Və bizə deyir ki, perimetri bu kvadratın perimetrinə bərabər olan düz bucaqlı. Əvvəlcə gəlin, kvadratın perimetrini tapaq, daha sonra bunu düz bucaqlının perimetrinə bərabər edək. Kvadratımızın bir tərəfi 14 olduğu üçün perimetrini tapdıqda 14-ü 4-ə vuraraq. Bu da eləyər 56 cm. Deməli, bizim kvadratımızın perimetri 56-dır və düz bucaqlı ilə kvadratın perimetri də bir-birinə bərabər olduğu üçün elə düz bucaqlımızın perimetri də 56 cm olacaq. Bunu isə bu formada qeyd edək. Dedik ki, bunun da perimetri 56 cm olacaq. Davamını oxuyaq. Uzunluğu enindən 6 dəfə böyükdür. Uzunluğa x desək, daha doğrusu eninə x desək, uzunluğu olacaq 6x. Bu düz bucaqlının sahəsini tapın. Gəlin əvvəlcə bunun bir tərəfini tapaq, enini, uzunluğunu tapandan sonra sahəsini tapaq. Perimetrin 56 olduğunu bilirik. Eni x, uzunluğu da 6x'dir. Perimetr düsturumuz nə idi? 2 vur a üstə gəl b. Gəlin yerinə qoyaq, hesablayaq. 2 vur a üstə gəl b-nin yerinə eni ilə uzunluğun cəmini yazırıq. Bərabərdir, perimetr də 56-dır. Bunu tapmışıq.
Hesablasaq. 7x bərabər olacaq. 56-nı 2-yə bölsək 28-ə. X də bərabərdir. 28-ni 7-yə bölsək 4-ə. Tapdıq ki, bizim daha doğrusu düz bucaqlımızın eni 4, uzunluğu isə 6x, yəni 6 vur 4 bərabərdir 24-ə. Deməli, uzunluq da 24 olacaq. Bizdən də bunun sahəsini istədiyi üçün eni ilə uzunluğu varsa sahəsini də tapa bilirik rahatlıqla. S bərabərdir A vur B, yəni enini uzunluğuna vuracaq. S bərabərdir, enini uzunluğuna vursaq, 4-ü 24-ə vururuq və bu da bizə verəcək 96 kvadrat santimetri. Düzgün cavabımız da Y variantı olacaq. Keçək 5-ci sualımızın izahına. A, B, C, D düzbucaqlısının daxilinə çəkilmiş iki çevrənin hər birinin radiusu 8 santimetr olarsa, düzbucaqlının perimetrini tapın. Bizə bir düzbucaqlı verilib və həmin o düzbucaqlının daxilini iki çevrə çəkilib. Gəlin çəkək. Daxilində iki çevrə çəkilib. Çevrə yoxşamadı mı? Çevrəmizi çəkək. Bircə dəqiqə. Aha. İki çevrəni çəkək. İki çevrənin hər birinin radiusu 8 cm-dirsə, biz də bu radiusları qeyd edib hər birinə 8 cm yazırıq. Radius nə idi? Çevrənin mərkəzi ilə hər hansısa bir nöqtəsini birləşdirən düz xətt. Bunu qeyd etdikdən sonra, radiusunu bildikdən sonra biz düz bucaqlının enini, uzunluğunu rahatlıqla tapa bilirik. Necə? Uzunluğunu hesablamaq üçün bizə neçə radius lazımdır? 1 radius, 2 radius, 3 radius, 4 radius. 4 radius var və hər biri 8 cm-dir. 4-ü 8-ə vurduq da bizim uzunluğumuz olacaq 32 cm. Enini hesablamaq üçün isə 1 radius və 2 radius lazımdır. Hər biri də 8-dir. 2 radius və hər biri 8 cm-dirsə, o zaman enimiz də olacaq 16 cm. Və düzbucaqlının perimetrini tapa bilərik. Perimetr düsturumuz 2 vur A üstə gəl B. Biz də enini də uzunluğunu bilirik. O zaman P bərabərdir 2 vur 16 üstə gəl 32. 16 ilə 32-ni toplayıb 2-yə vurduq da perimetrimiz olacaq 96 cm. Düzgün cavabımız B variantı. 6-cı sualımıza keçək. Çevrənin radiusunun 6 qatı ilə radiusumuz nədir? R. R-in 6 qatı ilə 6 vur R. Diametrinin fərqi 8 desimetrdir. Diametrimiz nədir? Biz bilirik ki, çevrənin diametri radiusun 2 qatıdır. Yəni 2 radiusdur. Və biz bu çevrənin radiusun 6 qatı ilə diametrinin fərqini dedikdə fərq çıxmadı. 8 desimetrə bərabər olur və diametrin yerinə biz 2R yaza bilərik ki, bizim hesablamamız daha rahat olsun. Bərabərdir 8 desimetr. Baxın, heç nəyi dəyişmədi, sadəcə diametrin yerinə 2 radius yazdıq. 6 radiusdan 2 radius çıxdıqda 4 radius bərabərdir 8 desimetr. Radius da bərabərdir 8-i 4-ə böldükdə 2 desimetrə. Bizdən nə istəyir? Çevrənin radiusu neçə santimetrdir? Cavabımız 2 yox. Olacaq nə? 20 santimetr. 2 desimetrimiz nəyə bərabərdir? 1 desimetrimiz 10 santimetr olduğu üçün 2 desimetrimiz də 20 santimetrdir. Ona görə də cavabımız C variantı. 20 santimetr olacaq. 7-ci sualımıza baxaq. Kvadratın daxilində çevrə çəkilmişdir. Çevrənin radiusunun 4 misli ilə kvadratın perimetrinin 3 mislinin cəmi 252 santimetr olarsa, kvadratın perimetri neçə santimetrdir? Bizə bir kvadrat verilib və həmin o kvadratın daxilində də bir çevrə verilib. Bunu qeyd etdikdən sonra radiusun 4 misli. Bilirik ki, radiusumuz R-ə bərabərdir. R-lə işarə edirik. Və bunun 4 misli də nə olacaq? 4R. Misli nədir? Vurma deməkdir. 4-ə vurulmasıdır. 4R ilə kvadratın perimetrinin 3 misli. Gəlin baxaq. Əgər bizim radiusumuz R-dirsə, kvadratımızın bir tərəfi onun 2 qatı, yəni 2R olacaq. Əgər bir tərəfimiz 2R-dirsə, digər hər tərəfdə 2R olacaq. Və biz perimetri tapanda nə demişik? A-nı 4-ə vurmalıyıq. Yəni ki, 4 A olacaq. Yəni, bir tərəfi 4-ə vuracaq. Əgər bir tərəfimiz 2R-dirsə, perimetri tapmaq üçün
2 R-i də 4-ə vuracağıq. Olacaq 8 R. Deməli bizim kvadratımızın perimetri 8 R-dir. 8 R-in də 3 misli 3-ə vururuq. Və bunların cəmi, yəni radiusun 4 misli ilə perimetrin 3 mislinin cəmi 252 santimetrdir. Bunu şərtdə verir. Gəlin bunu hesablayaq. 4 R üzərinə gələcək 8 R 3-ə vurduqda olacaq 24 R bərabərdir 252-yə. 4 R ilə 24 R-i topladıqda olacaq 28 R bərabərdir 252-yə. R də bərabərdir 252-ni 28-ə bölürük 9-a. Radiusumuz 9-dur və kvadratın perimetrini tapmağımızı istəyir. Bunu yerinə qoyub da yaza bilərik. Yəni əgər radiusumuz 9-dursa, tərəfimiz olacaq 2 vur 9. Yəni 18. 18 də 4-ə vurub tapa bilərik və yaxud da ki elə bayaq radiusumuzun radiusumuzdan daha doğrusu yola çıxaraq perimetrimizin 8 R olduğunu bilirik. Yerinə qoysaq 8 də 9-a vurulsa olacaq 72 santimetr. Deməli bizim perimetrimiz 72, yəni Y variantı olacaq. Keçək 8-ci sualımıza. 3 eyni kvadratı birləşdirib düz bucaqlı düzəltdilər. Bu düz bucaqlının sahəsi 147 kvadrat santimetr oldu. Alınan düz bucaqlının perimetrinin rəqəmləri cəmini tapın. Gəlin kvadratlarımızı birləşdirib bir düz bucaqlı yaradaq. Bu birinci kvadratımız. Yanına 3 eyni kvadrat çəkəcəyik. Və bunların da hər biri bərabərdir. 3 eyni kvadratı birləşdirdik və düz bucaqlı aldıq. Düz bucaqlının sahəsi 147 kvadrat santimetr oldu. Yəni, 3 dənə kvadrat birləşdi və sahəsi 147 oldu. Onda biz neyə bilərik? Bunun birinin sahəsinin neçə olduğunu tapmaq üçün 147-ni 3-ə bölərik. Görək, bəs birinin kvadrat, bir kvadratımızın sahəsi nə qədərdir? 147-ni 3-ə böldükdə düşəcək 49. Deməli, bizim bir kvadratımızın sahəsi 49 kvadrat santimetr imiş. Biz də bilirik ki, əgər kvadratın sahəsi 49-dursa, düşünməliyik, neçəni neçəyə vuranda 49 eləyir? Eyni bir ədəd olmalıdır. Və bilirik ki, A da bərabər olacaq nəyə? 7-yə. Yəni, 7-ni 7-yə vuranda 49 olur. Ona görə də bizim kvadratımızın bir tərəfi 7 santimetr olmuş olacaq və yuxarıda da 3 dənə kvadratımızın tərəfi olduğu üçün düz bucaqlımızın ümumi uzunluğu olar 21 santimetr. Enimiz də elə 7 olaraq qalacaq. Və bizdən alınan düz bucaqlının perimetrini istəyir. Düz bucaqlımızın bir tərəfi 21, eni isə 7 olacaq. Və bunun da perimetrini tapmaq üçün 21-in üzərinə 7 gəlib aldığımız cavabı 2-yə vuracaq. Bu da olacaq 56 santimetr. Perimetrinin rəqəmləri cəmi, rəqəmləri cəmi də 5 + 6 bərabərdir 11. Yəni A variantı olacaq düzgün cavabımız. Keçək 9-cu sualımızın izahına. Məftil parçasından tərəfi 16 santimetr olan bərabər tərəfli 3 bucaq düzəltdilər. Gəlin 3 bucağımızı düzəldək və bilirik ki, bərabər tərəfli 3 bucağın bütün tərəfləri bir-birinə bərabərdir. Yəni, bir tərəf 16 santimetrdirsə, digər iki tərəf də olacaq 16 santimetr. Sonra həmin məftildən kvadrat düzəltdilər. Məftilimizi əyib 3 bucaq düzəltmişdilər. İndi o 3 bucağı pozub, yerinə həmin məftildən kvadrat düzəltdilər. Və biz bir şey bilməliyik. Əgər məftildən hər hansısa bir figur düzəldilirsə və onu dağıdıb yerinə başqa bir figur düzəldirirsə, məftilin uzunluğu dəyişməz, olduğu kimi qalır. Məftilin uzunluğunu da tapmaq üçün biz bərabər tərəfli 3 bucağımızın perimetrini tapmalıyıq. Yəni, bu kənar xətlərin uzunluqları cəmini tapmalıyıq ki, görək bizim məftilimiz nə qədər imiş. Məftilin uzunluğu olacaq 16 vur 3. Çünki bir tərəf 16-dır və 3 dənə var bundan. 16-nı da 3-ə vuranda olacaq 48 santimetr. Deməli, bizim məftilimizin uzunluğu 48 imiş. Sonra həmin bu 48 santimetrlik məftildən kvadrat düzəldilər. Kvadratın 4 tərəfi olduğu üçün biz məftilin uzunluğu dəyişmədiyi üçün 48-i 4-ə bölürük və tapırıq ki, bizim bu yeni düzəltdiyimiz kvadratımızın olacaq bir tərəfi 12 santimetr. Əgər bir tərəf 12-dirsə, digərləri də 12 santimetr olacaq. Və bizdən nə istəyir? Kvadratın sahəsi. Düzəltdiyimiz, yeni yaratdığımız bu
kvadratın bir tərəfi 12-dirsə, sahəsini də tapmaq üçün 12 vur 12, 144 kvadrat santimetr alırıq. Düzgün cavabımız C variantı. Keçək 10-cu sualımıza. Düz bucaqlının eyni uzunluğundan 11 santimetr az, perimetri isə 78 santimetrdir. Gəlin düz bucaqlımızı çəkək. Düz bucaqlımızın eyni uzunluğundan 11 santimetr azdır. Yəni biz eninə x desək, uzunluğu bundan 11 santimetr çox olacaq. Niyə? En azdırsa, deməli uzunluq çoxdur. Uzunluğu da olacaq x üstə gəl 11. Və perimetrimiz nə qədərdir? 78 santimetrdir. Sahəsi. Bu düz bucaqlının sahəsinin 14-də 1-nə bərabər olan kvadratın perimetrini tapın. Əvvəlcə gəlin düz bucaqlımızın enin uzunluğunu tapaq. Perimetr 78-dir isə yerinə qoyub hesablayaq. Perimetr düsturumuz nə idi? 2 vur A üstə gəl B. Deməli 2 vur A'nın yerinə X, B'nin yerinə X üstə gəl 11 yazırıq, hesablayırıq. Və bu da 78-ə bərabərdir. Çünki bizə perimetr onsuz da verir. 2x üstə gəl 11 bərabərdir. 78-i bölürük 2-yə. Olacaq 39. 2x bərabərdir. 39-dan 11 çıxırıq. Qalır 28. X də bərabərdir. 28-i 2-yə böləndə 14. Deməli, bizim enimiz 14. Uzunluğumuz 14 üstə gəl 11. Yəni 25 santimetrdir. Bunu tapdıq. Sonra sahəsi kvadratın sahəsinin 14-də 1-nə bərabərdir. Daha doğrusu kvadratın sahəsi düz bucaqlının sahəsinin 14-də 1-nə bərabərdir. O zaman biz düz bucaqlımızın sahəsini tapırıq. Düz bucaqlımızın sahəsini tapmaq üçün enin uzunluğuna vururuq. 14-ü 25-ə vuranda sahəsi olacaq 350 kvadrat santimetr. Bu düz bucaqlıdan gedir söhbət. Və kvadratımızın sahəsi bunun 14-də 1-nə bərabərdir. S kvadrat bərabərdir 350-nin 14-də 1-i. Bunu da tapmaq üçün 350-ni 14-ə bölüb 1-ə vuracaq. Olacaq 25 kvadrat santimetr. Deməli, bizim kvadratımızın sahəsi 25 imiş. Sahəsi 25-dirsə düşünürük. Hansı ədədi bir-birinə vuranda, eyni ədədi bir-birinə vuranda 25 eləyər. Və bilirik ki, 5-i 5-ə vuranda 25 eləyirsə, kvadratımızın bir tərəfi də olacaq 5 santimetr. Əgər A 5 santimetrdirsə, yəni kvadratın bir tərəfi 5 santimetrdirsə, həmin kvadratın perimetrini tapmaq üçün P bərabərdir 4 vur A'dan istifadə edəcəyik. Burada da 4 vur A olarsa, 4-ü biz 5-ə vuracaq. Bir tərəfi 5 santimetr olduğu üçün bu da olacaq 20 santimetr. Düzgün cavabımız D variantı olacaq. Bugünlük izahımız bu qədər müəllimlər. Əgər videonu bəyəndinizsə, videonu paylaşmağı, fikirlərinizi rəy bölməsində bizimlə paylaşmağı unutmursunuz. Əlavə olaraq digər videolardan, sınaqlardan xəbərdar olmaq istəyirsinizsə, 055-527-2599 menecer nömrəsi ilə və ya miq@face Instagram hesabı ilə əlaqə saxlaya bilərsiniz. Bugünlük bu qədər. Gələn videolarda görüşənə qədər. Hələlik.